Əziz virtual oxucular, mən Meytiva Nuranə, bugün sizə Bəxtiyar Vahabzadənin ömür şiirini deyəcəm. Deyirlər, çox azdır, 100 il, 50 il. İnsana bir ömür kifayət deyil. Hələ isitməmiş öz yerimizi, ölüm cəllad olub haqlayır bizi. Deyirlər, şirindir dadı dünyanın. Kaş iki olaydı ömrü insanın. Nə ola çalışsaydı ömrün birində, sonra eyleneydik biz digərində. Hələ öz ömrümə bir cürə baxmış, hələ bu dünyanı bir cürə anlar. Cahanda bəs nədən zövq alacaqmış zəhmətin özündən zövq almayanlar. Yüz-yüz ömür belə azdır doğrusu, bir ömrü insana az sayanlara, haramdır bu hava, haramdır bu su, eğlenmek eşkiyle yaşayanlara. Yaşamak yanmaktır, yanasan gerek, hayatın mənası yalnız ondadır. Şam eğer yanmasa yaşamır demek, onun da hayatı yanmağındadır. Ömür az olsa da qartal yenmedi, dedi səmalarda öz oylağım var, ömrün azlığından gileylənmədi, ömrü insan kimi başa vuranlar. Bu dünya beş gündür deyip her yerde, sağ içen qəbirde uzanan da var. Öz alın təriyle bircə ömürde, yüz insan ömrünü kazanan da var.